qapıda söhbət edir. Əli durub mənim üçün nağıl danışır. Yox, ey əlini biz istəmirik. Mən onun qəbulda 3 dəfə olmuşam. Onun başa sala bilmir. Bizi başa düşünün, biz 25 ildir zəlilik. Kimə deyək? Əlmə keçəsiz. Kimə deyək? Mən də ki, biraz səvrin söhbət ki. Əşi, bir ki, çarş verdi ki, deyək, mən aşıdan ölüləmizəyəm. Xanım, sizin nə deyirsiniz? Nə istəyirsiniz? Deyir ki, çəkmir. Prezident aparatını çəkmir. Tamam, siz danışın. Sizin probleminiz nə? Sizin probleminiz nə? Nə istəyirsiniz hazırda? Ay oğlum, mən 11 minimi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin, hamısı bu millət adından danışıram. Bizim ehtiyacımız var o pula. Bizim pulumuzu kəsməsinlər. Prezidentimiz qərar verib ki, bu pulu verilsin, biz istəyirik o pul bizə verilsin. Biz o pulu almamışıq. Almamışıq. Sizə nə deyirlər? Sizə hansı qurumla nə deyirlər? Hamısı bizi başımıza alladılar ki, almışsınız. Biz alıbsa da eləməmişik. Alsaydıq burada nə işimiz var? Almamışıq. Bəs siz niyə prezident aparatının qarşısına gəlmişsiniz? Nə istəyirsiniz? Prezidentimizdən istəyirik. Prezidentimizdən. Yalnız bizə işinə prezidentimiz olacaq. Niyə qəbula düşmüşsünüz? Qəbula qoymurlar. Deyə asarlayıblar bizi. Qoymurlar. Gedmirlər. Heç kim demir ki, gəl filan kəsini görür. Bizə demirlər. Qorxurlar. Prezident özlərini işdən çıxarar deyə. Öz vəzifələrindən qorxurlar. Biz qorxmuruq. Bizim şəhidlərimiz ölür. Bizi vətən qoruyanlarımız ölür. Məsələ, mənim yoldaşım da pagonlu idi, mənim yoldaşım hamısından artıq oğlanı idi. Gedib torbağın altında yatıb mənə dedi ki, mən öləcəyim, mənim qanımı yerdə qoyma. Bir damla qanımı yerdə qoyma. Erməni pərəstlik aparırlar burada. Mənim dövlətimi Ermənistana döndərirsə, neyinirəm mən bu pagonluları? Neymə lazımdır belə vətən? Ermənistan zatdır bəyəm, gündə nümayiş eləyək burada. Prezidentimizə qardışı, niyə qoyurlar bunlar bizi? Ancaq bunların məqsədi amalı prezidenti yıxmaqdır. Bunlar çünki belədirlər. Bizim prezidentimiz bizə arxa olub həmişə. Həmişə arxa olub. İndi də arxa olacaq. Fərmanı da bir mənalıdır. Fərmanımızı da o verib. Ancaq bizi itirib batırıblar. Bizim hər şeyimizi itirib batırıblar. Nəyə görə? Nə üçün? Səbəb ərlərimiz şəhid oldu. Yadından çıxır cümlə. Heç kəs. Birimizi savadsız eləyirlər. Birimizi... Ondan sonra sən bilirsin də Əli danışdı bizə. Bir köpüklük adam deyil. Əli kimdir ki? Əli kimdir? Nə işə baxırım? Nə bilirəm? Nə üçün? Mən bilirəm. Qəbul dostu qəbul. Qəbul edir. 100 dəfə qəbul edir. Biz bu yandan da yırtmaqda bətər etdik. İşimizə baxırlar deyə. Hamısı bir-bir dilləndir də şəhid ailələrinin bir normal adam kimi yaşayırsa demənə. Bəli, gəlsin mənim evimi çəksin. Dedi. Mənim evimi çəksin. Normal ailə kimi yaşamır. Göstərsin. 21-ci əsrdə hələ mənim evimdə əsəblərimiz bozulmalıdır. Biz oturub xanım kimi uşaqlarımızı saxlamalı qadınlar idik. Bizi küçələrə düzlərin satılsalan bu məmur biqriyyətlərdir. Vətənsizlərdir, ermənilərdir. Şəhidlər ölmək, vətən ölmək! Şəhidlər ölmək, vətən ölmək! Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz.
eləyirik. Bəsdirin, məmurlar sizə xəyanət eləyir. Əziz prezidentimiz, məmurlar sizə xəyanət eləyir. Bizə yazığınız gəlsin. Bizim balalarımız gələcəyin məmurlarıdır. Biz özümüz savaşsız olsaq da balalarımız üniversitetlər tutarır. Oxuyurlar. Xarici dövlətlərdə oxuyurlar. Vətənimiz şəhərindir. Vətənimiz şəhərindir. Onun ətrafında olan bəzi məmurlar istəmirlər ki, prezidentimiz hansısa xalq tərəfinə, ancaq bütün xalq biz içərisində həssas təbəqə onu sevirik, görmədimiz də böyüdür, dalında da həmişə varıq. Ətrafında belə məmurlar təmizlənsin, həmin şəhidin ailəsini, övladlarını iş verməyənlər. Küçələrə tökənlər, onlara xəyanət eləyənlər, bugün onların qanunlarını bax, bu vəziyyətdə, hər gün vəziyyətdə eləyən, hansı qanuna uyğunluqdur ki, prezidentin iqamətgahına gələsən, polis nəfərləri qapını bağlayıb qəbula buraxmasın. Bizə hərəsi bir söz deyir. Deputatlarımız bizi 3-4 yılın deputatımız Qədirə xanım sağ olsun. Fazil mənim sağ olsun. Dərdimizdən danışın. Ombudsmana tapşıracaqlar bizi. Neçə gündür bunu tapşırmaq neçə saat çəkir? Ona gönüllü. Neçə dəqiqə çəkir? Bir sürü keçini bakıyorlar. Bizim ərlərimiz, oğullarımız qoruyub bugün yaşayır polis paqonu gəzdirir.